Prezident İlham Əliyev ATƏT-in Minsk qrupunun yeni təyin olunmuş Amerikalı həmsədri James Warlick-i qəbul edib. Görüşdə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı danışıqların vəziyyəti və perspektivləri ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Amerikalı həmsədir Birləşmiş Ştatların prezidenti Barack Obamanın məktubunu İlham Əliyevə təqdim edib. Amerikanın Azərbaycandakı səfirliyinin yaydığı məlumatda da deyilir ki, James Warlick prezident İlham Əliyevlə və Xarici İşlər naziri Elmar Məmmədyarovla davamlı sülh prosesini müdafiə naziri Səfər Rəbiyevlə təhlükəsizlik durumunu müzakirə edib. O, ABŞ-ın Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həllinə nail olmaq üçün tərəflərə yardım etmək istəyini və ATƏT-in Minsk qrupunun həmsədirləri Rusiya Federasiyası və Fransa ilə birgə işləmək öhdəliyini bir daha vurğulayıb. Səfir regionda məsləhətləşmələri davam etdirmək üçün sentyabrın 10-da İrəvana gedəcək.